Xalq artisti Natiq Şirinovun öz üçümün nağara ifaçısı olan oğlu Ümid toydan sonra xanımı ilə bağlı paylaşım edib. Ümid xalq artisti Alim Qasımovun nəvəsi əməkdar artist Fərqanə Qasımovanın qızı Fatımə ilə ailə qurub. Cütlük ötən həftə baş tutan toylarından sonra sosial şəbəkə hesabında tez-tez paylaşımlar edir. Ümid bu dəfə Fatımənin eyvanda oxuyan zaman çəkdiyi videonu izləyiciləri ilə bölüşüb. Merhaba, hoş geldin ben Kur'an. Merhaba, merhaba.